Hörmətli dinləyicilər, sizi radio teatrına dəvət edirik. Əşrəf Hacıyev, Gözəllər Ziynəti. İştirak edirlər Vasif Şahman Ələkbərov, Nazim Həsən Əbluç, Vəfa Əminə Yusif qızı, Gülarə Amalya Pənahova, Mənsur Bahadır Əliyev, Firəngiz Zemfira Sadıqova. Yıldızlı gecələrdə unut məni əbədi, axşamlar yada salma, xatirələrə dalma, yaxşı, yaxşı unutdum amma, düşürsən yadıma, yağan da yağışla, bağışla gözəl ya, bağışla, bağışla. Unut məni payızda, baharda unut dedi, könlündən uzaq elə, dərdi, gəmi, kədəri. Keçer günler anma, həsrət oduna yanma, yaxşı, yaxşı unutdum. Nazim, xoş gördük. Alam, səni də xoş gördük. Bu evdən də işıq gələrmiş. Küçədən keçirdim, baxdım, işığın yanır. Dedim, bəlkə pəncərəni səhv salmışam, bir yoxlayım görüm. Yanılmamısan, qardaş, yanılmamısan. Bir göç içəri. Sağ ol. Elə bu dəqiqə ürəyim sənə arzulayır. Mən belə baxıram, sən bizləri çoxdan unudubsan. Niyə? Niyəsi yoxdur ki? Oyun Gülarıya da deyirəm ki, Vasif bizi öz dəftərindən bir dəfəli silib. Bir barmaq kağızı da yazmış. Nə vaxt gedirsən, qapısı bağlı. İnstitutda zəng vurursan, elə bir söz eşidirsən. Ezamiyyətdədir. Doğrudan, nə uzun çəkdir sənin bu ezamiyyətin? Neyim, sənətim belədir də. Çölün düzü, yerin altı, qarış-qarış qazırıq. Bu dəfə ləb xəzinəyə rast gəldik. Yox o. Yaxşı, bu barədə sonra. Səhərin gözü açılarına qatardan düşmüşəm, hələ dilimə bir şey dəymir. Yazıq. Qapını açıb gördüm ki, heç otağa girməli deyil. Yazıq, yazıq. Toz basıb hər tərəfi. Çörək yaddan çıxdı. Qolumu çırpıyıb. Girişdim təmizliyi işinə. Əcəb olur. Sənə əcəb olur. Nə qədər ki, subaylığın daşını atmayıbsən, güzəranı belə olacaq. Düz deyirəm. Gəlin, məndən limona götürəsən, qardaş. Heç bilmirəm, harada pişir. Harada ocaqdan pişir. Axşam işdən qayıdıram. Ev çıraq kimi yanır. Süfrə açılır. Gülarə də bir intizar içərisində gözləyir məni. Sözün kütahı, əsil cənnət, belə-belə-belə-belə-belə-belə 5 gülcə. Vaxtım açılmır da. Nə vaxt elə bir xeyir iş oldu ki, boyun qaçırdı. Əşi, qoy, atırmışıq səndə. Sən özgə yolun yolçusan, tale, bax, nə biləm, fıskırıq. Hamısı bəhanədir. Görünür sənin üçün o cür həyat qoşdu. Həyat qayğılarının azad əqidəli bir subay. Bəli! Amma mən hörmətli alim dostuma qətiyyətlə demək istəyirəm. Buyurun. Subaylıq, nəinki soltanlıq, heç quru bəylikdir, deyil. Yaxşı, yaxşı, bəsdir. Az töhmətli üzvə. Mən təslim, qardaş, mən təslim dönə deyirsən. Qaldıram. Əllərimi qaldırdım. Ancaq aramın gərək doğrudan da baxdı olsun da. Bilirəm, Vasif. Bilirəm, hansı simə toxunursan. Məyər bu işdə təkcə Firəngiz müqəssirdir. Səfi, o cür qızı qaçırtdın. Əfəlsən də. Eşq bəlasından qurtarmışıq, qardaş. Yaxşısı budur, gəl bir şey təşkil edək. Yoxsa taqətim qalmayıb.
Deyəsən, gəlişinə qədər tutublar. Nazım, Nazım, dəstəyi sən götür. Kimdirsə mənə cavab vermir. Alo? Alo? Alo, alo? Ay, bolam, zəng vurmursan, səsimi çıxart da. Not məni payızda, baharda unut dedi. Könlündən uzaq elə, dərdi, gəmi, kədəri. Keçən günləri anma, həsrət oduna yanma. Yaxşı, yaxşı unutdum. Bu zənglər məni həlak eləyib. Eləyər də. Dəstəyi qaldırıram, səs yox. Subaylıq belə. Əvvəl elə bildim telefon xarab olur. Stansiyaya zəng vurub yoxladım. İşləyir, sazdır. Deməli, o naməlum şəxs cavab vermək istəmir. İstəmir. Bu hələ harasıdır? Qonşular deyirlər ki, mən burada olmayan da hər gün iki dəfə, bir səhər saat 8-də, bir də axşam saat 8-də telefon zırr, zırr, zırr zəng çalırmış. Pat ondan sən. Bugün də düz saat 8-də zəng çalırdı. Çalırdı. Nə cavab verir, nə də dəstək yazır. Elə, beləcə bütün gün. Lan! Nə? Hə, nə? Macera filmidir ki bu. Kimdir sən niyaran qoyur, nə bilim, bəlkə də niyarançılıq azar ki. Ola bilər. Belə adamlar da var. Odur ki, biz də bu oyuna neyin yeriyik? Məhəl qoymuruq. Dəstəyi götürürük. Götürmürük. Nə qədər kefidir? Çalsın. Ay, sağ ol. Biraz düzdür, baş ağrısı olacaq. Neyin yeyik, buna da dözərik. Əsas məsələ sənin gəlişini qeyd eləməkdir. Mən 5 dəqiqəliyə düşüm aşağı. Hey, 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 hey. Nədin? Güclə əlimə keçmirsən. Hara bıraxıram səni? Konserv var. Var? Konserv var. Bir şişə. Moskva konyakı. Yox, ağırdan tapmışsan. Bir qutu şokolad. Bir də əla Braziliya kofesi. Pəh. Ay, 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 ay. Təhcə çörək çatsın. Mən bu dəqiqədə. Buyurun. Buyurun. Anam göndərdi. Bəli. Deyir, bəlkə bir şey lazımdır, qonağınız var. Bu axşam işlər öz-özünə düzəlir, Vasif. Qəşən qız, laf vaxtında gəlmişsiniz. Aclıq çəkən kütləyə yalnız çörək lazım. Görürüm, sağ olun, Rafa. Heç nəyə ehtiyacımız yoxdur. Dostum zarafat edir. Siz Vasifə fikir verməyin. Çörəyiniz varsa gətirin. Utancaqlıq əvvəl-axır onu yerinin yeysən. Bu dəqiqə gətirirəm. Gətirin, gətirin. Ola, qonşuluğunda belə gözəl qız olduğunu heç bilmirdim. Ey, ey, ey! Özü dağa daşa niyə salırsan? Zalim oğlu, dumana bürünmüsən, gözü aç, yaxşı, bax! Bax, yaxşı, yaxşı, bax. Deyəsən, tanımadın, ha? Yadına sal. Nə? Piyano çalan qız. Oradan? Ola bilməz. Dolayırsan mən. Tık, tık, tık. Pilləkanlardan qalxır. Tık, tık, tık. Pilləkanlardan enir. Qoltuğunda da daim qırmızı not qoğulub. Bəli. Sığırçın ciyəz. Başını dik tutub yanımızdan ötür. Nazik cır səsindən ciddi salamlaşır. Axşamınız xeyir. Bu da oradan o qızdır. Niyə təəccüb eləyirsən? Niyə təəccüb eləyirsən? Həyat bir yerdə ayaq döyünür, əzizi. Vəfa artıq konservatoriyanın tələbəsidir. Payat olmasın. İllər ötür də. Yaman qoca aldıq o. Demə də, demə də. Zəhmət verdik Vəfa. Gərək bağışlayasan. O nə deyilə? Anam biraz dolmaz. Laf yerinə düşdü, laf yerinə düşdü. Bağışlayın, mən sizi tanımamışam, yoxla. Gəl, dəstəyi götürməyək. Onsuz da səsimiz xoşlarına gəlmir. Yox, yox, yox. Qoy bir dəfə dəstəyi Vəfa götürsün. Götür. Yaxşı. Alo? Acab verdi ya. Alo? Deyə gör. Eşidirəm. Kimdir? Mən kiməm? Mən qonşuyam, bəli qonşuyam. Sizə kim lazımdır? Alo, alo, alo! Dəstəyi astırır. Kim idi? Qadın səsi idi. Bura, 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 bura. Küları olmasın.
Diyanım, bağışlayın, bağışlayın. Rezeyim vurum, hanımıma deyim ki, senin yanındayım. Yoksa yüreğine kara kura fikirler gelir. Axı sen benim yegane eşya edelimsin. Bu da bağışlayın, darışlayın. Alo, salam Gülare. Yaxşı da, aman ver. Oradan danışıram. Zahmet çeyirsin, tap. Tapa bilmirsin, ha? Mesele burasındadır ki, dostumuz öz yuvasına qayıdıb. Elbette, Vasif. Salamını Vasif'e memnuniyetle getirirəm. Mənə də salam. Onun da sənə salamı var. Ne vaxt geleceğim? Gəlləm də. Herhalde burada gecələmək fikrində deyiləm. Oldu, oldu, oldu. Tezləşdirirəm. Başda, başda. Yox. Gülara bura zəng vurmayıb. Vursaydı mütləq deyərdi. Görünür, başqa birisidir. Unut məni payızda, baharda unut dedi. Könlündən uzaq eylə, dərdi, gəmi, kədəri. Keçən günləri anma, həsrət oduna yanma. Yaxşı, yaxşı unutdum. Məncə təsadüfü bir zəngdi. Əhəmiyyət verməyə dəyməz. Belə getsə bugün ac qalacağım. Biz bu badələri mütləq və mütləq gənc dostumuz Vəfanın sağlığına içəcəyik. İçək. Hər şeydən əvvəl o mənim mehriban, çox mehriban qonşumdur. Sağ olsun. Mən tək yaşasam da heç vaxt bu otaqda özümü tənha hiss eləmirəm. Daim divarın arxasında piyano səslənir. Dünya bəstəkarları kiçik mənzilimə qonaq gəlir. Hərəsi də öz düşüncələri, duyğuları ilə. Sizə çox minnətdaram, Vəfa. Ne? Sağ olun. Anam həmişə özümü danlayır. Qonşuları köçürəcəksən, deyir. Məncə yaxşı musiqi heç kəsi narahat eləməz. Divar arxasında isə o bir qədər yumuşaq eşidir. Bəli, bəli, bəli. Vasifin dostları sizin müftə dinləyiciniz olub. Yəqin ki, yadınızdadır qabaqlar, tez-tez bura yığışardıq. Bu otağı öz aramızda yuva adlandırardıq. Deyib gülür, zarafat eləyir, xəyallara qapılardıq. Hər öz işindən danışardı. Vasif namizədli dissertasiyasını yazırdı. Maksud İqtisad İnstitutunda aspiranturaya girmişdi. Frəngiz Uşaq Poliklinikasında həkimdi. Gülarə ədəbiyyatdan dərsdir. Mən də... Ay, dədəm vay. Mən də fizika sahəsində çalışırdım. Artıq evlilikli, ailəli adamlarıq. Bircə... Bircə Vasif. Yaşad. Bilirsiniz... O vaxt mən sizi həsəd aparırdım. Sizin dostluğunuza. Sağ olun. Xüsusən qız yoldaşlarınızdan birinə. Hansına? Necə də gözəl idi. Qəşəng geyinirdi. Özü də gecələr yuxuma girirdi. Çox gözəl günlərdi o günlər. Mənə elə gəlir ki, təəssüflənmək yersizdi. O günlər də həyatımızın kitabına yazılıb. Bu günlər də yazılır. Bura bax. Vasif. Deyirəm, gəlsən elə bu axşam dostları çağırıb, yuvaya yığaq. Hey, cəmaati iş gücündən eləməyin nə mənası? Var, mənası var. Bir dəyirəm. Bir dəyirəm. Alo, alo, Gülara, bir daha salam. Bir daha axşam. Xeyr. Bura var, yaxşı. Zarafat bir yana, sözümə yaxşı olaqız. Dostlara zəng vurub, Vasifin gəldiyini xəbər elə. Bir sınav keçiririk, görək kim gələcək. Amma özün tez gəl. Yaxşı, tez gəl ha. Firmanın məhsullarından da bir ikisini vur qoltuğuna gətir. O qız da gələcək. Hansı qız? Frəngiz burada yoxdur. Yoxdur. Niyə bir fan anladırsan? O şəhərdə yaşayır, lakin bizi bağlayan tellər... Qırılıb. Güman ki, çağırsaq da gəlməz. Siz özünüz də yox idiniz. Haraya getmişdiniz? Ekspedisiyaydım. Nil düzündə qədim insan məskəni tapılıb. Oh, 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 oh. Bu yazdan həmin təpədə qazın taparmağa başladıq.
Bu oğlanın qədim yaşayış məskəni adlandırdığı yer xəzinədir. Bəli. Bu barədə qəzetlər Teleqraf Agentliyinin məlumatını dərc ediblər. Hətta Moskva televiziyası da bunu mühüm bir xəbər kimi verib. Aha. Əmin məlumatda deyilir ki, tarix elmləri namizədi Vasif Alizadənin rəhbərliyi altında bir qrup arxeoloq... Bəsdə nazım, yaxşısı öz təcrübələrindən danış. Yarım keçiricilər fizikasına dair xaricdə çıxan əsərlərindən danış. Bunları bayaqdan deyinəndə, dost dilindən tərif eşitmək çox xoşdur. Ümumiyyətlə, belə tərif yaxşı idi. Adamın ürəyinə yağ kimi yayılır. Gizlətmirəm, 1% qudbinlik, bir damcı şöhrət pərəslik zərər eləməz. Mənsəb arzusu adamı belə işlədir. Hə, səninlə razılaşmıram dostum. İnsan fəaliyyəti ilə, işi ilə tanınır. Qudbinlik işi özünə görə sevməkdir. Şöhrət pərəslik, pərəstiş adamı düz yoldan əyri yola azdıra bilər. Hə, düzdür, düzdür. Bizim musiqiçilər arasında da belələri var. Öz müvəffəqiyyətlərinə elə aludə olur ki, elə vurulurlar ki, necə deyim, bəzən başqalarını da heç görmədilər. Yaxşı, bağışlayın, burada qutaraq. Bizim söhbətimiz deyəsən, axı, dərinlərə gedir. Əslinə baxsan, insan nə üçün çalışır? Xoşbaxt olmaq üçün. Elə deyil. Elədim. Xoşbaxtlı isə nisbidir. Deməli, ona kimin nə vasitə ilə çatacağı... Demək, nəyin bahasına olursa olsun, xoşbaxt ol. Deyəsən, mübahisə qızışır. Yaxşısı budur, Vasif. Bir də görək, ekspedisiyadan nə ilə qayıtmışsan. Danışın, xayiş edirik, Vasif. Bizim üçün... Neçə dəfə qədim insan məskəni, qazıntı apardıq demişsiniz. Amma düzünü deyim ki, heç də başa düşməmişəm. Axı, siz... Nə ilə məşğul olur? Vəfa, deyəsən Nazimlə birləşib məni tora salmaq istəyirsiniz. Səfərimiz uğurlu keçdi. Gözlədiyimizdən 1000 qat uğurlu. Düzü oraya yola düşəndə mənim əhvalım yaxşı deyildi. Hətta son anda ekspedisiyaya rəhbərlikdən boyun qaçırdı. Nə olmuşdu ki? Unut məni payızda, baharda unut dedi. Könlündən uzaq eylə, dərdi, gəmi, kədəri. Keçən günləri anma, həsrət oduna yanma. Yaxşı, yaxşı, unutdum. Doğrudan da uşaq kimsən. Bu əhvalatı yada salmanın nə mənası var? Belə anda necə susasın? Nəysə, həyatım birdən-birə alt-üst oldu. Frəngiz getdi. Yaxşı da. Sanki məni həyata, işə bağlayan tellər kəsildi. Hər şey gözümdən düşdü. Amma orada, naməlum təpədə qazıntı zamanı, içərimi göynədən yangı yavaş-yavaş söndü. Biz əsl xəzinəyə rast gəlmişdik. Xüsusən bir tapıntı, bir qəbir aşkara çıxartdıq. 18 yaşlı gəlinin və qoca ərin məzarı. Yəqin xəbəriniz var. Qədim adətə görə ər öləndə qadınını da öldürüb yanında dəfn edirdilər. Nə dəhşətli adətdir. Deməli, qocaya gedən qız bilir ki, mütləq öldürüləcək. Bəli. Görünür bu gözəl, o qocanın var dövlətinə, sərvətinə meyil salınmış. Belələri indi də var. Qızıl zəncir, brilliant sırğalar. Onları kim öldürmürlər? Həyatı, saadəti zinətə qurban vermək, məyər ölüm deyil. Sən də söz danışırsan da. Təkcə ideallarla yaşamağın nə mənası var? Bir gözə görünən, həsəd oyadan, parıldayan bir şey gərəkdir, ya yox? Heç sizdən gözləməzdim, Nazım. Niyə? Niyə? Məyər mən köram. Bəzəkli gözəllərin ədasını görmürəm. Başını elə tərpədir ki, sırğaları gözümüzü qamaşdırsın. Əl-qolun elə yerləyir ki, zük də, qolbaq da nəzərdən yayılmasın. Təəssüf ki, belələri indi də var. Dostum, sən gəl bu hadisəni bir dəfəlik yadından çıxart. Çıxart! Yaddan çıxmır, dostum. Söhbət kimdən gedir, axı? Ürəyiniz tutan o qızdan. Mən ona vurulmuşdum.
O vaxt siz toplaşanda mən qapının dalında pusquda dururdum. Onu görmək üçün. Nəsə onu oxşamağa çalışırdım. Görürsən Nazim, Frankiz təkcə məni əfsunlamayıb. Nəysə, nəysə. Nəysə. Onda yaz təzəcə girmişdi. Ekspedisiyaya yola düşməyə hazırlaşırdım. Ezamiyyətə yetməmişdən bir həftə qabaq görüşdük. Frankiz içəri girdi. Plaşını soyunmadan həmişəki yerində indi vəfanın əyləşdiyi kresloda oturdu, dedi. Geyin, gedək zaksa. Frankizin dilindən bu kəlməni işləndə məhətəl qaldı. Ay, əfə, bəs nə üçün getmədin? Niyə getmədiniz? Mən səfər qarşısındaydım. Ancaq Frankiz inad eləyib dururdu. Ya indi, ya heç vaxt. Nə üçün axı? Əfə xanım, siz çox gəncsiniz. Həyatda elə şeylər var ki, siz hələ onlardan bir xəbərsiz. Mən uşaq evində böyüyən kimsəsiz bir adamım. Frankizlə mənim aramda səd vardı. O valideynlərinin yeganə qızıdır. Onların arzuları böyük, bitib tükənməz. Kim gözünün ağıq arası bir qızını hələ həyatda yenicə addımlar atan, əsli nəsli məlum olmayan bir adama verər. Dedim ki, ekspedisiyadan qayıdıb gələrəm, payızda toyumuz elərik. Mütləq onun valideynlərini razı salaram. Frankiz dinmədi. Ayağa durub, sənə uğurlu yol deyə qapıdan çıxdı. Bir gün işdən qayıdıb poç qutusunda dəvətnamə gördüm. Frankiz məni öz toyuna çağırırdı. Ancaq, Vasif, heç inciyib eləmə. Bu işdə özün təqsirkarsan. Özün, özün! Axı, nə qədər gözləmək, intisarda qalmaq olar. Yazıq qız gözləyir, gözləyir, gözləyir. Axırda gözünün kökü saralı. Axır ki, intizardır, nazilib bir gün üzülür. Niyə belə danışırsan? Axı, mən istəyirdim. Sən istəyirdin ki, işləri qurtarasan. Böyük hazırlıq, tədarik görəsən. Neysə, qeyri-adi təmtaraq qurasan. Bax, sizə keçir, gözləmir. Niyə başa düşmək istəmirsən? Günahkarsız, Vasif. Səadətinizi əldən vermişsiniz. Mən rəğbət gözlədiyim halda dostlarım üzümə durur. Mən ailəyə başqa gözlə baxıram. Düzdür, mən ailə görməmişəm. Evdə pişməyib, qonşudan gəlməyib. Siz atalı, analı, qardaşlı, bacılı böyümsüz. Amma mənə elə gəlir ki, ailə qurmaqdan dünyada çətin bir iş yoxdur. Təkcə bunu gözünüzün qabağına gətirin. Elə bil siz birlikdə sınaqlarla dolu uzaq bir yola, səfərə gedirsiniz. Məyər belə bir addımı fikirləşmədən, düşünüb daşınmadan atmaq olarmı? Deyəsən Gülarədim. Gəldi çatdırdı özüm. Salamlar! Salam! Düz bir əsrdir səni görmürəm, Vasif! Deyəsən Gülarə, biz sonuncu dəfə keçən əsrin 70-ci illərində görmüşüm. Yox, 60-ci illərində. Nazim adlı, hörmətli bir şəxs də oradaydı. Vay, vay! Tanış olun! Rəfa, biz tanışıq. Qonşuda səyərləsin, mən görürüz. Yoxdurdan çıxmamış rəsəyəcəyəm. Mən götürürəm. Alın. Alın. Səsim ürəyinə yatmadı, cavab da vermir. Deyəsən, bu mənim həyatımda ən xoşbəxt gündür. Dostlar yığışır. Mansur da gələcək. Mən ona xəbər verdim. Yuvaya yığışırıq dedim. Sevincinin həddi hüdudu olmadı. Harada olsa özünü yetirəcək. Aferin, aferin. Ha, yenə zəng. Mən götürürəm. Alo, bəli, alo. Səsim yenə ürəyinə yatmadı. Maraqlıdır. Ay, boşda, qoy qalsın, qoy qalsın. Kimdirsə axırda yorulacaq. Doğrudan, deyəsən axı bu mənim həyatımda ən xoşbəxt gündür. Mansur, bir sevindi. Bir sevindi ki, gələr bu dəqiqə harada olsa, harada olsa özünü yetirəcək, Mansur. Mən hər gün sizi xatırlayırdım. Çox sağ ol. Orada, çöldə, mən yenidən doğuldum. Mil düzü xüsusilə gecələr, bilirsiniz necə olur? Necə olur? Gecə keçir, düşərgədə hamı yatır. Şairadə.
Bütün günü kızmar güneş altında kazıntı aparan arkeologlar da, fəhlələr də çadırlarda yatırlar. Bəs sən nə edirsən? Qoyun pişirmək, çay qoymaq üçün qaladığımız ocaq sönür. Odlar kül içərisində közəlir. Ay doğub düzəni başdan başa işıqlandırır. Bu da şair nə deyib? Deyib ki, gən görək. Külək təkəm seyrək kövşənləri yerlədir. Ətrafa qəribə bir xışıltı yayılır. Düzənliyin səthi ilə bulud kölgəsi sürünür. Mən isə qulyabanı kimi tək tənham göylə yerin arasında gəzib dolaşıram, sizi xatırlayıram. Daha doğrusu gözlərim önünə sifətləriniz gəlir. Nazimin, Gülharanın, Mənsurun. Sağ ol. Sonra birdən qazıntı zamanı aşkara çıxardığımız əşyaların, məhv olmuş şəhərin xarabalıqlarının xəyala gətirdiyi hadisələr elə bil min illər bundan əvvəl deyil, dünən olmuş kimi canlanır. Qədim şəhərdə yanğın olub, evlər, bütün məhəllələr yanıb külə dönüb. Aydın olur ki, bu təbii fəlakət nəticəsi deyil. Yadelli işğalçılar şəhərə soxularaq meşələrlə evlərə od vurmuşlar. Oxlar, nizələr işə düşüb, qan sel kimi axıb. Dəhşətli mənzərədir. Vasifin fantaziyası yenə pərvazlanıb. Yox, bu həqiqətdir. Elə belə olub. Bəşəriyyət bəlaların üstündən adlayıb gəlib. Sən də söz tapdın danışmağa. Bəlkə bu yanğın sadəcə bir xəbisin bədəməliymiş. Kim bilir? Bu da əsrlər örtbastır eləyən sirrlərdən biri. Yaxşı, başlama. Belə gecələrdə qəlbimdə ay sonatası çalınırdı. Nə üçün? Deyə bilmərəm. Mənim də başıma belə iş gəlib. Aylarla eşitmədiyim bir musiqi birdən-birə ürəyimdə səslənib. Bax, istəyirsən yaddan çıxarasan, işinlə məşğul olasan, qeyri-mümkündür. Tanış hava varlığını bürüyür. İstəyirsiniz, həmin sanatını çalım. Piyanonu bu otağa da keçirə bilərik. Keçirək? Vəfanı məclisdən ayırmayaq. Məndə ay sonatasının magnitofon lenti var. Bu dəqiqə magnitofonu qururuq, ancaq bir şərtlə. Gərək ifaçının kimliyini Vəfa tapsın. Necə, hə? Tapırsan Vəfa? Yaxşı, taparam. İndi söz sizindir, Vəfa xanım. Qəribədir. Çox gözəl çalır. Ancaq infaçını tapmaqda çox çətinlik çəkirəm. Fikirləşin. Olar sanatan əvvəlinə bir də qulaq açsam? Olar. Niyə olmur? Dünyada nə çox məşhur piyanoçu var. Bu sizsiz Vəfa. Bəli, siz. Mən sizin çalğınızı gizlicə divar arxasından lentə yazmışam. Elə orada, çöldə səslənəm də bu musiqi. Magnitofonu özümlə gəzdirməyə adət eləmişəm. Mənə elə gəlir ki, magnitofon da, radio da əslində tək adamlar üçün yaradılıb. Tatonlu. Yenə başladın. Sən təhni olursan. Həmiş adamların əhatəsindəsən. Bəs biz nəyik? Səni heç vaxt tək qoymaq görmüş gibi. Min adam arasında da tək qalmaq olar. Xüsusən ürəyini yiyən fikirlərlə. Axı, hər rastına çıxan adama qəlbini aça bilməzsən. O vaxt magnitofon dada çatır. Siz bugün doğrudan da qəribəsiz. O gəlin də yadımdan çıxmış. Elə bil qəbirin üstünü özüm açmışam. Nə qız? Nə qəbir? Sən gəlməmişdən Vasif arxeoloji qazıntılardan danışırdı. Onlar dəfinələr içərisində bir gözəl tapıblar. Hə, heç nə anlamıram.
Vasifcan, ben bir başa salıyorum. Ah, kusara, qəbrara. Bu çok sadedir. Qazıntı zamanı qədim bir məzara rast geldik. Ehtiyatla məzara açdıq. Orada ise insan müqəvvası var idi. Adicə sümüklər. Ancaq boyun bağlı, sırğalı, qol bağlı, bilərzikli sümüklərdi. Tam yetkin adamın sümükləri deyildi. Sümükdən yaşı oxuyan mütəxəssislərimiz dedilər ki, bu cavan bir qız imiş. Əri də yanında dəfn edilmişdi. Qoca ər, cavan gəlin. O vaxtından, vədəsindən əvvəl bu dünyadan köçüb. Ər vəfat eləyəndə adətin tələbinə görə onu da öldürmüşlər. Belə də iş olar. Çox güman ki, qoca qəbilə ya da tayfa başçısıymış. Bunu gəlinin bərbəzəyindən də bilmək olur. Ziynətə pərəstişin axırı. Ziynətə pərəstişin axırı. Belə ölülər dirilər arasında yoxdur bəyə. Səadətini daş-qaşa dəyişən gözəllər. Yaxşı ki, bax, biz başqa zamanda yaşayırıq. Yaxşı ki. Sərvətə uyanlar, ən müqəddəs duyğuları ziynətə qurban verənlər, daha öldürülmür, elə mi? Öldürülmür. Onlar diriykən ölüdülər. O qızın qəbri gözümün qabağından getmir. Gərək danışmayaydınız. Əsrarəngiz bir ölüm. Mansurdu. Salam! Eşk olsun! Vaxtı da gəlmiş əvvəlsin. Yaxşı? Hər kəs öz yerində otursun. Bəs. Bəs, mən kimin yerində oturmuşam? Sən otur. O Frəngizin kreslosudur. Həmişə pəncərənin qabağında özünə yer eləyərdi. Hərdən pəncərədən bayra boylanıb dinlənərdi ki, ha, təhlükə yoxdur, iclas davam edir. Hə, bax, bu stulda Mansurundur. Özü alıb 5 manat. Yaxşı, yaxşı, mən görüm. Mənim cezlərim anı. Qalıb, hamısı qalıb. Bax, bu stəkən nəlbəkin, çay qaşığındakı bufet. Görürəm, təəccüb eləyirsən, Vəfa. Elə bilirdiniz, bu otaqda gördüyünüz şeylər Vasifindir. Süfrəni, çəngəl bıçaqları Gülara getirir. Armudu stəkanları Frəngiz. Mənsur xəsis olduğuna görə yalnız öz qayğısına qalır. Ay, bravo. Başqasının gözündən tükü seçirsən, öz gözündə o boyda tükü görmürsən, ha. Bir də özündən deyə də. Bu yuvaya sən nə gətirmirsən, ha? Mənə hələ növmü çatmıyır. Ağlıqdın ola. Gördən, ha. Qonaq al... Kimdirsə qoy, gəlsin. Qoy, gəlsin, qoy, kim bu? Frəngiz? Unut məni payızda, baharda unut dedi. Könlündən uzaq eylə, dərdi, gəmi, kədəri. Keçən günləri anma, həsrət oduna yanma. Yaxşı, yaxşı unutdum. Gözləmirdiniz? Frəngiz, qurdun bu sənsən. Doğrusu, mən gözləmirdiniz? Frəngiz xanım, əyləşin öz kreslanızda. Yox, yox, mən çağırılmamış qonağam. Heç özüm də anlamıram ki, necə oldu gəldin? Otur, nə olub axı? Həbbalım dünya dağılmayıb ki, nə olub elə bayıq? İndi ki, öz yerində oturmaq istəmirsən, eyləş mənim bu əyri qış stulumda. Neçə aydır gözləyirəm ki, yoxşasız. Vasif burada olmayanda tez-tez zəng vururdum. Neysə, özü yıxılan ağlamaz. Görürsünüz, gizlətmirəm. Açıq danışıram. Madəm ki, gəlmirsən, onda mən də sözümü deyim. Hərçənd daldan atılan daş topuğa dəyər. Yoldaşlar bayaq məni qınayırdılar ki, ləng tərpənmişəm. Saadətimi əldən vermişəm. Bəlkə də. Arzular, bunlar havadır, boşluqdur, heçlikdir. Elə danışma, Frəngiz. Arzu, ümid çırağıdır. İnsan onsuz yaşaya bilməz. Bilər, lap yaxşı yaşayar. Firavan, zərziba, naz nemət içində. İnsan. İnsan ziynət üçün yaranmayıb. Ziynət insan üçündür. Qəşəyin bacım.
Gözəllərin ziyneti gerek itibar, sədadır. Mən onun düz deyim. Alo, alo bir dəqiqə. Salam. Axşamınız xeyir. Bəli, mənim. Səsinizdən tanıdım, professor. Bəli, bugün gəlmişəm, bugün. Nə dediniz? Sabah. Axı biz heç materialları səhmana salmamışıq. Məruzə. Yaxşı, professor, yaxşı. Hazırlarım. Bəli, bəli, sağ olun. Sağ olun, gecəniz xeyirə qalsın. Kim idi o? İnstitutun direktoru idi. Hı? Deyir, hazırlaş, sabah Moskvaya yola düşməlisən. Oradan da, oradan da, Parisə. Arkeologların kongresinə. Bat onları. Məndə ürəyə bax. Qazıntı barədə məlumatı oxuyanda bilmişdim ki, bu əhvalat ən azı kongreslə qurtaracaq. Bilmişdim. Təbrik edirəm, Vasil. Gün o gün olsun, səsin o biri qitələrdə gəlir. Sağ salamat gedib qayıdar. Uğur olsun. Uğur olsun. Uğur olsun. Dostlar. İndi isə... Təhlükə yoxdur. İclas davam edir. Unut məni səhərlər, gündüzlər unut dedi. Bu gecələrdə unut məni əbədi. Axşamlar yadə salma, xatirələrə dalma. Yaxşı, yaxşı unutdum amma. Siz Əşrəf Hacıyevin Gözəllər Ziynəti radio piyesini dinlədiniz. İştirak edirdilər Vasif, Şahmar Ələkbərov, Nazim, Həsən Əbluç, Vəfa, Əminə Yusif qızı, Gülarə, Amalə Pənahova, Mənsur, Bahadır Əliyev, Firəngiz, Zemfira Sadıqova. Baharda unut dedi, könlündən uzaq eylə, dərdi, gəmi, kədəri, keçən günləri anma, həsrət oduna yanma, yaxşı, yaxşı unutdum. Tamaşanın rejissoru Ziyafət Abbasov, musiqi tərtibatçısı Mehriban Bəşirzadə, səs operatoru Mənusə Axundovadır. Bağışla gözəm, bağışla, bağışla.